sığınıb sükutun lal harayına. Özünü asarsan səssizliyindən, boğazına qədər gələr kəlmələr, bircə söyləyəcək sözün olmaz ki. Gizli alışarsan, pünhan yanarsan, içində çəkdiyin dərdlərin kimi. Xatirələr qoşun çəkər üstünə, bizi unudacaq gücün olmaz ki. Dörd nala çarpsa da xəyal çaparı, ümidlər yanına pərişan dönər. Getdiyin hər yerdə məni gəssən də, üzümə deyəcək üzün olmaz ki. Mənim yox, özünün qəstinə durub sevda qiyamında yaralı əskər. De, nəyi qazanıb, nəyi itirdin? Etirafın, bəraətin olmaz ki. Etirafın, bəraətin olmaz ki.